Niyə esiri dağıldı? SSR-nin dağılmasının kifayət qədər səbəblər var. Ən əsas səbəblərini belə sıralamaq olar ki, qərb ölkələrlə aparılmış mənasız silahlanma yarışı, Sovet nomenklaturasında, Sovet iqtidarındakı böhran və məmurların artıq təmiz kommunist kimi davranmaması, yalan rəqəmlərin belə ortaya çıxması, məsələn, bir ölkə 1500 kilogram nəsə istehsal edirlərsə, təxmini belə onu deyirəm, yazırlar 5000 və artıq onun da hesabatı 5000 kimi gedirdi və bunlar təbii ki, ölkəyə artıq SSR-yə rüşvətin daxil olması, rüşvətin tüğyan etməsi, geniş yayılması. Bundan başqa təbii ki, artıq şəhərləşmə prosesinin sürətlənməsi və artıq SSR-nin özəyini şəhərlərin təşkil etməsi ki, şəhərlər daha intellektual idi, fərqli deməli, mövzularda məlumatlı idilər, qərbdəki müəyyən dəyişikliklərdə məlumatlı idilər və Şərqi Avropada sosializmin yavaş-yavaş çökməsi, Polşada başlayan solidarnost və xüsusilə Praqa baharından sonra Çexoslovakiyadakı o narazılıqlar SSR-nin çökdürən əsas amillərdir.